hərbi Bir silahlı dəqiqə oturum üzr təyin istəyirəm. olunmuş. Ərəstun bəy deyəsən zəng eləyibdi. Alo. Qurban bəy salam, Fərid bəy salam, hər ikinci salamlayıram. Salam. Bütün Azərbaycanı da demək izləyicilərini salam. Fərid bəy sizi eşidirsiniz Ərəstun bəy? Səsi zəif gəlir Ərəstun bəy. Səsi zəif gəlir? Qurban Məmmədə 2 milyon verirlər. Ərəstun bəy üzr istəyirəm bir dəqiqə. Fərid bəy səs rahat gəlir yoxsa yox? Dostlar, səs gəlirsə mənə deyin. Gəlir, gəlir. Problem var yoxsa yox? İndi gəldi Qurban müəllim. İndi gəldi. Hə, davam edin Ərəstun bəy. Qurban bəy, bu məlumatı mənə öncədən verməsəydi və sonradan həmin o məxluq qurbanınıza gələn danışmasaydı, mən buna fakt deməzdim. Bu pullar Bakıdan ötürülür və bunlar o qədər harmayıblar ki, İlham Əliyevi, onun arvadını, uşaqlarını, küçə söyüşlərini təhqir edənlərə bunlar pul ötürüb sifariş verirlər. Bu. Ölkənin DTX-ı da bunu bilir. Bilmirsə kül başına o DTX-ın. Onda DTX heç uçaspovu da deyil. Ayaq silmək olar ona. Əgər bilib onu məruzə eləmirsə, bilib bunları cəzalandırmırsa, onda mən bir dəfə deyirəm ki, bu dövlətimizin də ümumiyyətlə nə baş verdiyi heç kəsə bəlli deyil. Fərid bəy, adından demir, bilirsiniz, artıq bu sətir altı, artıq bu nə bilim, Ezop dilində danışıqlara son qoymaq lazımdır. İlhan Nəcəfov da Silahpa Zahid'də, Rəşad İsrafilov'da, onların bütün dəstələri, bunlar ordunun içində bir tat qrupu yaradırlar. Etnik bir bazada bir qrup yaradırlar. Baxın, Qurban bəy, nə baş verir? Biri erməni qohumluğu əlaqələrindən qrup yaradır, biri, nə bilim, kürt qohumluğu əlaqələrindən qrup yaradır, biri tat qrupu yaradır, biri ləzgi qrupu yaradır və bu ölkənin titul tanrı olan 90%-ni təşkil edən Azərbaycan güclərinə divan tuturlar. Ay kişi, artıq hər şeyi öz adınla demək lazımdır. Azərbaycan dövlətinin mühüm postları PKK-çılar tərəfindən ələ keçirilir. Mühüm bunları danışmaq lazımdır. Yəni siz dediniz Fərid bəydən fakt varmı? Mən deyirəm sizə, fakt var və bu faktı dövlət təhlükəsizlik xidməti bilməmiş deyil. Necə olub? Abzas medianın jurnalistlərini detallarına qədər video çəkilmişlərlə, filanlarla güya bunlar sübut edirlər ki, oradan pul çıxardıb, buradan pul çıxardıb. Oturub ordunun içində, ordunun kəşfiyyat idarəsindən oturub İlham Əliyevin arvadının uşağını küçə söyüşlərindən söyənlərə pul ötürənləri DTX görmür. Görür, DTX bunlarla əldə edir. Ərəstun bəy, düz istəyirəm. Hərbi məktəbə, Qurban bəy, bu günlərdə Naxçıvansk adına hərbi məktəb, Fərid bəy onun detallı bilirsə, demək istəyirsə desin. Deməli, ora rəis təyin olması olan adamı məhz DTX-ın əlindən bunlar vəkələdilər. Məhz DTX-ın əlindən onun namizədliyini çıxartdırdılar. Kimdir ki? Budur, bilirsiniz, hər şey adından danışmaq lazımdır. Hilal Nəcəfov, ondan sonra onun başına yığışan o qruplaşma, bax, bütün bunlar. Bilirsiniz, nə baş verir ölkədə? Ölkədə həqiqətən özbaşınalıq baş verir. Və artıq bunu adımla demək lazımdır. Qurban bəy, üz istəyirəm, bunu da deyim. Bugün ölkədə 12 nəfər narkotik iddihamından, 19 nəfər odlu silah iddihamından həbs olunur. Siz bilirsiniz hara gedir. Bunlar ölkədə dövlət çevrilişinə cəhd imitası edirlər. Başa düşmədim, hemen. Kimlər həbs olunub ki? Bugün Azərbaycanda polis 12 nəfəri narkotik iddialından həbs edib, 19 nəfər isə odlu qanunsuz, odlu silah saxlama. Özdə o silahların içində hətta pulyot da var. Təsəvvür edirsiniz. Ərəstun bəy, sizin səsiniz normal gəlmir. Bir dəqiqə, bir dəqiqə. Mən sizə zəng eləyim. Mən sizi kompüterdən ötürmüşəm səsi. Deyəsən, yaxşı olar ki, elə bir dəqiqə. Mən sizə zəng eləyirəm indi. Alo. İndi eşidilir Qurban bəy. Buyurun, buyurun. Davam edin. Qurban bəy, məsələ burasındadır ki, ordunun içində müxtəlif etnik qruplar yaradılıbdır. Etnik bazada qruplar yaradılıbdır. Və bunların hər biri mütəşəkkil şəkildə fəaliyyət göstərir. Bu qruplardan biri də şərti olaraq, şərti deyil, tat qruplaşmasıdır. Həmin bu Hilal Nəcəfovdur, həmin o Şlyapa Zahiddir. Bunlar bilirsiniz kimləri ora cəlb ediblər, bunlar necə şəbəkə qurublar. Bu günlərdə bunu bəlkə eşidilmədi, bir də deyirəm. Naxçıvanski adına
məktəbə rəis təyin olunmalı adamı bunlar məhz Etefan əlinlə sıradan çıxartdılar. Görün bunların əli hara çatır. Görün bunlarla kimlər əl birdi. Artıq bunu adımla demək lazımdır. Ölkədə təhlükəli tendensiya yaranıbdır. Mən bugün bir şey gördüm, mən qorxdum, açığını deyirəm. İlham Əliyev Almanya'dan olan nümayəndə heyətinə deyir ki, bizi Almanya mətbuatı diktator kimi təqdim edir. Halbuki bizdə insanların hüquqları, azadlıqları, onların rifahı uğrunda biz əlimizdən gələn edirik. Bu sözü deyən adam son dərəcə İlham Əliyev bu sözü deyirsə, Qurban bəy, bu sözü indiki şəraitdə deyən adam Əvəz Zeynallıya 9 il heç nədən həbs cəzası verilən ölkənin başçısı bu ifadəni işlədirsə, bu çox təhlükəli adamdır. Olduqca təhlükəli adamdır. Bu adam utanmadan, qızarmadan yalan danışırsa, bu demək çox təhlükəli adamdır. Və bu ölkədə şərləmələr davam edir. Mən bir kəlmə yazmışdım seçkilər ərəfəsində ki, çoxları indi insanları yanıldılar ki, seçkidən sonra hər şey dəyişəcək, yüngülləşəcək, hər şey daha pis olacaq. Və oldu da, və gedir də və daha pis şeylər olacaqdır. Ona görə bugün artıq hər şeyi, mən bir daha deyirəm, bəlkə indi Fərid bəy nəyəsə məsələt deyilir, hər şeyi öz adından demək lazımdır. Gəlin, hər şeyi öz adından deyək. Təşəkkür edirəm. Rəsul bəy, çox sağ olun. Yadınıza gəlir də 5 sentyabr 2020-ci ildə mənim evimi vəhşicəsində dağıtmamışdan qabaq. Azərbaycan mətbuatında mənim əleyhimə bunların tol saytları, televiziyaları başladılar belə bir təbada, 2 dənə təbada vardı mənim haqqımda. Bir, güya mənə Ələsən olur. Yaxşı yadımda. Ramiz Mehdiyev Ələsən mənə ev mənzili mülk veriblər. 2, Avropadakı söyüş nəm siyasətinin başında mən dururam. Və güya belə bir ifadə işlədilər o vaxtı. Azərbaycan xaricdəki müxalifətin sifəti ya obrazı obrazında çıxış eləmək üçün Qurban Məmmədova bunlar yardım ediblər. 2 məsələ ilə dostlar, mənim əliyyəm əzəm vətənlər o vaxt həyatsızcasına bütün müxalifətli zadı qoşulub hakimiyyətlə mənim əliyyəmə bu təbadə vardılar. Qurban bəy, artıq ölkədə müxalifət filan yoxdur. Bunlar hamısı bitib. O söhbətlər kapanır. Ölkədə bugün yeganə, inatkar, o gün sizinlə danışdıq bu barədə. Yeganə yolundan dönməyən, öz inancından dönməyən bir dindarlar qalıb, onları da ən amansız şəkildə cəzalandırırlar. Bugün müsəlmanlara qarşı dünyada 2 dənə iyrənc addım atan ölkə var. Bunun biri İsraildir, biri də İsrailin əlaltısı olan Azərbaycan. Bunu bilmək lazımdır. Ramazan ayı ərəfəsində bu həqiqətdir. Qəsdi artıq həqiqətləri demək lazımdır. Nə qədər biz bunlarla diplomatik dildə danışardık. Qarşımızdakılar quldurluq eləyir. Mən Kamran Əliyevə buradan sual verirəm. Kamran Əliyev, bu boyda əlində faktlar olula, sən tərtərdə, beyləqanda qətl törətmiş adamlara 6 il yarım, 9 il yarım iş verən adam, bəli sənsən, o işləri verən sənsən Kamran Əliyev. Bütün o şərlənən dindarlara ittihamı verən sənsən, Kamran Əliyev. Kamran Əliyev, sənə söz verirəm. Bütün xalqım qarşısında söz verirəm. Adamı olduğun Rusiyadan başqa, hara qaçsan səni gətirdirəcəyi ölkəyə. İnşallah. Sən ki bu tərtər işində bu qədər yaramazlıq elədin Kamran Əliyev. Sən də, Qasım Məmmədov da, sənin bütün oradakı tör-tökürlərin də hamınız cavab verəcəksiniz. İndi tərtərişi keçir yeni mərhəliyə. İndi gözlüyün nələr çıxacaq üzər. Siz deyirdiniz ki, biz bunu eləməyək, biz deyirdik eləmirik. Siz elə bildiniz ki, biz qorxub eləmirik. Siz elə bildiniz ki, biz nədənsə ehtiyat edirik. Yox, heç nədən ehtiyat eləmirik. Mən şəxsən uğurlu anı gözləyirdim. O an artıq çox yaxındadır. İndi hazır olun. Deməli, Qurban bəy, təsəvvür eləyin. Adi bir misal gətirəcək. Bunu mənə prokurorluqdan məlumatı verəcək. Yadınıza gəlir o ərəbin səs yazısı məsələsi. Bilirsiniz, o məsələ ilə bağlı bugün kimi prokurorluq durmadan istintaqa cəlb edir. O səsi yazanı. Tapıblar onu. Bəli, yox, özü gedibdir. Bilmirəm, niyə gedibdir. Mən o adamı heç tanımıram da.
Mən o səs qeydini tamam başqa yerdən əldə eləmişəm. Kamran Əliyev desəm, qorxundan ölərsən mən onu hardan əldə eləmişəm. Deməyəcəm. Qal tərəddüd içində. Bunlar onun telefonunu dedi. Mən prokurordan bunu bir adam dedi, bir mənbə. Dedi ki, onun telefonunu filan alıblar. Araşdırırlar ki, görsünlər, sənə bunu ötürübdü onu. Hayatta ona fikir verir. Demek cinayet əsabətlərini araşdırmağa əvəzinə, bunlar araşdırırlar ki, bu cinayet kim asır? Bunlar kimi bir şeydir? Bir baxın ha, həyatsızlığa baxın. Tərtər Azərbaycanın taleyidir ha, bunu bilin. Tərtər asır mı pələ? Qasım Məmmədov, Qasım Məmmədov, mən sənə demişdim ki, sən Azərbaycanda ən murdar şər işləri görmüşsən. Tərtər işi, sənin üçün bir tarixi şansdır. Burada kişi kimi davran, İnsan kimi davran, müstəntik kimi davran, ki o günahlarını duran arxanda. Sən nə kişisən, nə insansan, nə müstəntiksən, sən elə Qasım Məmmədovsan. Azərbaycanda bundan ağır söhüş yoxdur. Qurban bəy, artıq seçək yeni mərhələyə. Gəlin, bütün bu işləri qoyaq kənara. Gaza belə gəldi, İsrail elə getdi. Təbii. Belə getdi. Bəncə boş şeylər. Qayıdırıq tərtər işinə, bunları tərtər işindən bu məsələni verməliyik xalqın mühakiməsinə. Bu işi, mən demişdim axı, siz də demişdiniz bunu. Bu işi ya bunlar həll edəcək, ya xalq. Onlar o şansı əldən verdilər. Nəinki əldən verdilər? Həyasızcasına cinayətkarını müdafiə edirlər. Ya da tərtər bunlara deyəcək inşallah, darıxmayın. Deyir ki, bu Azərbaycan ordusu Türkiyə modelinə keçib. Kimlə keçibdir? Kimlə keçibdir? İlham Əliyev, dolamısansan bu qaldı. Azərbaycan zabitini zorladanla, Azərbaycan əskərinin ailə üzvünü zorladanla, milyonlarla dolları uğurlayanla büdcədən, əskərləri aç saxlayanla, minlərlə əskəri qanunsuz tərxis eləyənlə, İlham Əliyev bir dəfəlik durdu ki, bunlar mənim cinayət şərikimdir, mən bunları toxunmayacaq. Olsa dedirik belədir. Amma sənə deyirdik ki, uzaqlaş bu işdən. Bunları qurban verir, cəhənnəm sənə göz yumarır. İndi yummaq yoxdur. Sənin limitin bitdi. Təşəkkür edirəm. Mən bu sözümü dedim, bunun arxasında duracağım. Eşq olsun, arasında. Təşəkkürlər. Sağ olun. Sağ olun, minnətdaram.